Zaur bəy, hazırda yanımda Akif Səfərovdur. Oğlu Nəcməddin Səfərova dəstəkləmək üçün gəlib. Nəcməddinin 21 yaşı var. Deməli, bir il Respublika Əməkdar Müəllimi Qəzənfər Abbasovdan dərs alıbdır. Ən böyük arzusu da Asəf Zeynalı adına musiqi kollecinə daxil olmaqdır. Amma deyəsən, böyük bir yarışmada da iştirak edibdir, eləmi? Səfərovlar o səs Türkiyədə iştirak edibdir. Birinci turdan keçib, ikinci turdan vaxt olmadı, deyən keçənmədi. Zaur bəy, vaxt olmadı, keçənmədi nə deməkdir? Yəni qayıtmalı olublar Azərbaycan. Bəhanədir o, yoxsa vaxt olmadı, keçənmədi nədir? İkinci tura prosto gec getmişdi deyən ona görə. Gec getmişdi. Özdə Zaur bəy, bu gənc ifaçının səsini mərhum sənətkarımız Səxavət Məmmədovun səsinə bənzədirlər. Gəlsin görək tələbə. Bir də bir sözdən üzr istəyirəm Zaur bəy. Bircə sözə deyim, amma mən onu deməyəcəm, bunun atası desin. Çünki bu elə bir iddiada atası iddia ilə çıxış eləyir ki, bu özü desin. Bu Səxavət Məmmədov mahnısını oxuyandan sonra Bayat Şirazi Tacirdən sonra bu yaşda, bu təcrübədə, bu təhsildə inanmıram ki, bunun kimi oxuyan ola. Onu gəlsin elə Bayat Şiraz oxusun. Öz dilindən öz bəlaya saldım bax uşağı. Gəlsin o Bayat Şirazi. Yaxşı oxsa münsiflər ona unxallı verəcək. Yox oxumasa burada ilk dəfə olaraq hamısı sıfır göstərəcəklər. Hə, razısınız? Asa razıdır, yoxdur. Birinci Səxavət Məmmədov mənsini oxuyacaq. Mərhum Səxavət. Yox, elə birinci Bayat Şirazı oxuyacaq. Bəx demədi, samda yaxşı. Yox, Səxavət Məmmədov mənsini oxumaq istəyir birinci, ona görə. Mən də deyirəm ki, birinci Bayat Şirazı oxuyacaq. Özü nəfər istəyən elə oxusun da. Bayat Şirazı. Kəfənim canı canam diləmiş verməmək olmaz eydi nə niza eyləyənim onla sənin diləmənim daşdələr ahim oxur şəhdilə bir şövbələ olacaq bu evinə bənzə sən öytül həsəni oxudu o, hə? Yoxsa Güləz hanım? Köyrəldiniz deyəsən. Arda oxudu. Yoxsa? Yox, bayaq. Son oxudu da, deyirəm, redi. Bu hansı, hansı tanallıq idi? Hə? İstədiyin tanaldan deyildi. Doğa getməz, səsi getməz. İstədiyin tanaldan deyildi. Mən hiss elədim ki, o azlıqsızdır. Yəni, son zilini götürmək asaddır da, bu notun zilini götürmək. Solda rahatdır. Solda rahat. Soldan idi, hə? Solda rahatdır, bəli. Siz dediniz doğudandır, mən. Re-dan oxudu, doğdu, re-di. Üçün zil olar. Re-di, re-di. Doğ zil olur. Hə? Re ümumiyyətlə ki, o birisi mi? Neyse, do, re, mi, fa, sol, la, si, do, fa, mi, hamısı qarışdı bir-birinə. Belki birisi nömrəsini, hə? Digər mahnını ifa elə.